Salam, xoş gördük sizləri. Bugün sizlərlə litosfer tavalarının hərəkət istiqamətinə baxacağıq. Ümumiyyətlə litosfer, yer qabığı və üst mantia birlikdə adlanır litosfer. Litosfer ayrı-ayrı parçalardan təşkil olunur ki, bu parçalarda adlanır litosfer tavalары. Litosfer tavalarının qalınlığı 50-200 kilometr arasında dəyişir. Litosfer tavalары ölçülərinə görə iki qrupa bölünür. Böyük və kiçik litosfer tavalarına ölçülərinə görə. Böyük litosfer tavası və kiçik litosfer tavasına bölünür. Baş hərflərindən qeyd edirəm. Böyük litosfer tavaları Şimali Amerika litosfer tavası, Cənubi Amerika litosfer tavası, Afrika litosfer tavası, Avrasiya litosfer tavası, Hind, Avustraliya litosfer tavası və Sakit Okean litosfer tavalarından təşkil olunmuşdur. Bu litosfer tavaları quruluşuna görə də Sakit Okeandan başqa digərləri materik və okean tipli yer qabığına malikdir. Misal üçün, Şimali Amerika deyil, Şimali Amerika həm qurusunu əhatə edir, həm də sərhəd buradan keçir axı. Atlantik okeanın da bir hissə sonra daxil olur. Ona görə həm materik, həm okean tipli yer qabığından təşkil olunur deyirik. Bir dənə burada istisna Sakit Okeanı, ona görə bir dənə Sakit Okeanı burada qeyd edəcəyik. Sakit Okean fərqlənir digərlərindən. Sakit Okean yalnız okean tipli yer qabığına malikdir. Bunlar böyük litosfer tavalarıdır. Kiçik litosfer tavaları hansılardır? Kiçik litosfer tavaları Filippin litosfer tavası, baxın burada yerləşir. Sonra Karib litosfer tavası, Kokos litosfer tavası, Nazca litosfer tavası. Bir də burada Ərəbistan litosfer tavası var, kiçik litosfer tavalarına. Kiçik litosfer tavaları quruluşuna görə digərləri, Ərəbistandan başqa digərləri, Kokos, Karib, Nazca, Filippin, bunlar yalnız okean tipli yer qabığına malikdir. Bunlardan fərqlənən isə Ərəbistan litosfer tavasıdır. Ərəbistan litosfer tavası materik tipli yer qabığına malikdir. Bunlar litosfer tavalarının ölçülərinə görə qruplaşdırılmasıdır. Daha sonra litosfer tavaları hərəkət istiqamətinə görə iki cür qruplaşdırılır. Şərqə doğru hərəkət edənlər və qərbə doğru hərəkət edənlər. Qərbə doğru hərəkət edənlər az olduğuna görə əsas bunları yadımızda saxlasaq, digərlərini yəni testlərdə cavabını çıxartmaq daha asan olacaq. Qərbə doğru hərəkət edən litosfer tavaları Şimali Amerika, Cənubi Amerika və Sakit Okean litosfer tavalarıdır. Digər qalanları isə şərqə doğru hərəkət edir. Şimali və Cənubi Amerika və Sakit Okean litosfer tavası. Bu üçü qərbə doğru hərəkət edir, digərləri isə şərqə doğru. Testlərdə necə düşür? Deyir, eyni istiqamətdə hərəkət edən litosfer tavalarını seçin və yaxud da müxtəlif istiqamətdə hərəkət edən litosfer tavalarını seçin. Eyni istiqamətdə isə ya bu üçünü bir variantda götürə bilərik, ya da bundan başqa digərlərini eyni bir variantda götürə bilərik, yəni şərqə doğru hərəkət edənləri. Əgər müxtəlif istiqamətdə desələr, bunların qarşılığıdır. Bir qərbə doğru istiqamət edənləri götürəcəyik, bir də şərqə doğru istiqamət edənləri götürəcəyik. Bunlar litosfer tavalarının hərəkət istiqaməti idi. Növbəti. Litosfer tavaları deməli, litosfer tavalları sərhədlərinin yerləşməsindən asılı olaraq iki hərəkət istiqaməti formalaşır. Bir, toqquşma zonası. Toqquşma zonası adlanır konvergent zona. Konvergent. Bir də ayrılma zonası. Ayrılma zonası isə adlanır divergent zona. Toqquşma zonası, deməli, divergent ayrılma oldu, konvergent toqquşma oldu. Konvergent zonası iki cürdür. Bir var, materik tipli tava ilə okean tipli tava toqquşur. Bir də var, iki materik tipli tava toqquşur. Materik tipli tava ilə materik tipli tavanın toqquşma zonası adlanır kolliziya zonası. Kolliziya. Materiklə okean tipli tavanın toqquşma zonası isə adlanır subduksiya zonası. Terminlər biraz yeni ola bilər, amma əzbərləməliyik. Subduksiya zonası. Materiklə okean tipli litosfer tavalarının toqquşmasına birinci şəkil aiddir, şəkil sxem. Deməli, okean tipli litosfer tavası nazik olduğuna görə materik tipli litosfer tavası ilə toqquşar zaman aşağıya doğru gömülür. Materik tipli litosfer tavası isə qalın olduğuna görə yuxarıya doğru qalxır və hündür dağ sistemi yaradır. Deməli, birinci, materik okean tipli litosfer tavasının toqquşması oldu, adlandı subduksiya zonası, nəticədə nə yarandı? Quruda hündür dağ sistemi, okeanda isə çökəkliklər və novlar yarandı. Nümunə kimi Ant dağlarını göstərmək olar. Cənubi Amerikada Ant dağları Nazca litosfer tavası ilə Cənubi Amerika litosfer tavasının toqquşmasından yaranıb və bu zaman quruda hündür dağ sistemi Ant dağları, okeanda isə Peru çökəkliyi, Çili çökəkliyi novun göstərmək olar. İkinci şəkil sxemi isə materik tipli tava ilə materik tipli tavanın toqquşması, yəni kolliziya zonası əks olunub. Materik tipli tava qalın olduğuna görə iki materik tipli tava toqquşduqda
Gəlir sıxılırlar, hündürə doğru qalxırlar. Yəni aşağıya əyilmə olmur. Bu zaman quruda hündür dağ sistemləri yaranır. Buna nümunə kimi Qafqaz dağlarını, Alp dağlarını, Himalay dağlarını nümunə göstərə bilərik. Üçüncü şəkil sxemi isə divergent zonadır. Divergent zonada okean tipli litosfer tavası ilə okean tipli litosfer tavası bir-birindən ayrılır. Okeandan okean, daha doğrusu ayrılma zonasıdır. Üçüncü şəkil sxemdə görürük. Okean litosfer tavası ilə digər okean litosfer tavası əks istiqamətdə hərəkət edir. Bu zaman nə yaranır? Deməli, divergent zonada yarananlar orta okean silsilələri. Okean silsilələri boyu yaranan çatları isə adlanır rift dərələri. Rift. Rift sözündə T hərfi var, unutmayaq. Çünki növbəti dərslərdə rift sözünü eşidəcəyik. Riftlə rift ayrı-ayrı terminlərdir. Rift dərələri yaranır, orta okean silsilələri boyu uzanan çatlardır, aktiv zonalardır. Daha sonra vulkan püskürməsi nəticəsində vulkanik məşəlli adalar yaranır. Vulkanik adalar. Baxaq, orta okean silsilələrinin nümunə, misal üçün Atlantik okeanın ayrılması zamanı Atlantik okeanda şimalda orta şimal Atlantik silsiləsi, orta cənub Atlantik silsiləsi, Hind okeanında silsilə, Sakit okeanda, yəni bütün okeanlarda orta okean silsilələri müşahidə olunur. O deməkdir. Misal üçün, vulkanik adalara nə göstərə bilərik? Ən böyük vulkanik adamız İslandiya adasıdır. Bundan başqa Atlantik okeanda var vulkanik adalara nümunə kimi göstərə bilərik. İslandiya adasından başqa Müqəddəs Yelena adasını, Vozneseniya, Tristan da Kunya adalarını nümunə göstərə bilərik. Sakit okeanda deməli Nazca tavası ilə, daha doğrusu Kokos tavası ilə Karib tavasının ayrılması zonasında Galapagos adalarını, Nazca ilə Kokosun ayrılması daha doğrusu Nazca ilə Sakit okean litosfer tavasının ayrılması zonasında isə Pasxa adalarını nümunə göstərə bilərik. Bunlar litosfer tavalarının hərəkəti idi. Növbəti slayda keçək. Litosfer tavalarının hərəkətini aktiv şəkildə müşahidə edə bilərik İslandiyada Thingvellir Milli Parkının ərazisində. Burada tektonik çatılar il ərzində 2 sm aralanır və burada turizm baxımından yaxşı inkişaf edib. İnsanlar bu zonada ayrılmanı müşahidə etmək üçün, yəni yer qabığının ayrılmasını müşahidə etmək üçün gəlirlər. İslandiyada Thingvellir Milli Parkı. Bu sxemdə litosfer tavalarının hərəkət sxemini ümumi şəkildə əks etdirir. Okean tipli litosfer tavası ilə okean tipli litosfer tavası ayrıldı, adlandı divergent sərhəd. Nə yarandı? Orta okean silsilələri, rift dərələri, bir də vulkanik məşəli adalar olmalı idi. İndi o yoxdur bu şəkildə. Daha sonra okean tipli litosfer tavası ilə materik tipli litosfer tavası toqquşdu. Okean tipli gömüldü materikin altına. Nəticədə nə yarandı? Dərin okean çökəkliyi və novlar. Dünyanın ən dərin misotun çökəkliyi Marian çökəkliyidir. 11.022 metr. Bu da bu zonada yaranmışdı. Quruda isə nə yarandı? Hündür dağ sistemləri. Daha sonra Quruda sınma zolağı var. Şərqi Afrika sınma zolağıdır. İki quru parçası bir-birindən ayrılır, divergent zonadır. Qırmızı dənizin sahillərindən başlayır, Zambezi çayına qədər davam edir. Bu zonada Afrika sanki iki yerə ayrılır. Gələcəkdə alimlər proqnozlaşdırırlar ki, Afrikanın bu hissəsi Afrikadan ayrılacaq, Hind okeanında yeni bir materik əmələ gələcək. Azərbaycanda da bu sınma zolaqlarına uyğun tektonik zonalar ayrılır. Ön Qafqaz tektonik çökmə zonası, Böyük Qafqaz tektonik qalxma zonası, Kür dağarası tektonik çökmə zonası, Kiçik Qafqaz tektonik qalxma zonası və Arazboya əyilmə platforması zonası. Ön Qafqaz tektonik çökmə zonasına aiddir Şollar düzü, Qusarmaylı düzənliyinin bir hissəsi və Samur Dəvət ovalığı. Böyük Qafqaz tektonik qalxma zonasına aiddir Böyük Qafqaz dağları, Abşeron Qobustan yarımadası. Daha sonra Kür tektonik çökmə zonasına aiddir. Deməli, Qanxayır çay düzənliyi, Ceyrançal Acınoğur ön dağlığı, Kür Araz ovalığının bir hissəsi, Kür Araz ovalığı daha doğrusu bütün düzənliklər və burada aşağısı Lənkəran ovalığı da bu hissəyə aiddir. Və burada Araz boyunda yerləşən düzənliklər var. Geyən, İncə, Hərəmi düzləri bu hissəyə aiddir. Kür tektonik çökmə zonasına. Daha sonra Kiçik Qafqaz tektonik qalxma zonasına nələrə aiddir? Kiçik Qafqaz dağları, Naxçıvanın dağlıq hissələri və Talış dağları aiddir.
Əlavə olaraq Naxçıvanda Araz boyunda yerləşən düzənliklər, daha hündürdə yerləşən Gülüstan, Yayçı, Ordubad düzləri də Kiçik Qafqaz tektonik qalxma zonasına aiddir. Və Araz Cavan platformasına buradakı Araz boyu yerləşən düzənliklərdir. Sədərək, Şərur, Böyükdüz, Naxçıvan bu düzlər aid olur Araz Cavan platform, Araz boyu əyilmə zonasına. Bugünkü dərsimiz bu qədər.